Neçə vaxtdır ürəyim bişmə qənd istəyirdi. Uşaq vaxtı çox hazırlayırdıq. Baxdım ki, necə hazırlaya bilərəm. Bir dənə YouTube-dan tapdım. Sadəcə tam ağlımda değildi. Su tökürdük ya tökmürdük buna. Çox yox, biraz su tökdüm mən də. Əvvəl deməli pesoku qoydum tavaya, əritdim. Yapışıb, bir də ayırım göstərəcəm. Pesoku qoydum tavaya, əritdim, qəşəng. İçinə susam qatdım. 2 xörək qaşığı. Mən 3 stəkan pesokdan elədim. 2 xörək qaşığı da susam qatdım. Ondan sonra karamelize olandan sonra biraz da su qatdım. Amma kaş qatmazdım su. Sonra bəs dedim ki, kaş su qatmazdım. Nəsə mürəbbə suyu falan qatardım buna. Belə amma çox dadlı oldu da, dəhşət. Nə bilim, əslində şəkərdən elə bir fərqi yoxdur, amma içinə nə bilim darçın qatdım, susam qatdım, vanil qatdım. Həm qoxulu olsun, həm fərqli dad gəlsin deyə dadı da çox qəşəng oldu. Uşaqlarınız üçün də falan belə hazırlaya bilərsiniz özünüz üçün, uşaqlarınız üçün. Çox dadlı bir şey alınır. Mən də bir çay süzdüm özümə, çayla içəcəm. Mənə nuş olsun.